kanala abunə olmağı və bildirişləri açmağı unutma. Salam dostlar, Triginta Septem kanalına xoş gəlmisiniz. Həmişəki kimi eyni kanal, eyni ad, eyni oyunçu mən. Mənə qısaca Septem deyə bilərsiniz, Triginta yox. Və bugün sizinlə Mount and Blade Warband oynayırıq. Oyunu oynamamışam, oyunun videosuna baxmamışam. Oyunu vəbşə özündən nədir, yəni nə göstərir oyunu heç bilmirəm. Bu bir. İkinci məqam. Türk dilində türk dili səviyyəm nədir? Rast əvvəlki videolarıma baxanlar bilir. Kapıyı ört, götümüzü soğuk aparmasın səviyyəsidir. Hə. Türk dilində bir şey qanmayaraq, yəni qanıram belə 50-50-yə, bəlkə başa düşdüm, bəlkə yox. Belə bir səviyyədədir, amma yenə də oyunu türk dilinə qoydum ki, böyük ehtimal oyunçuların çoxu, izləyənlərin çoxu türk dilində daha yaxşı başa düşür. Oyun bildiyim qədər çox oxumaq lazımdır oyunda. Oyunda hekayə çoxdur. Ona görə lazım olan yerləri 1-2 saniyə ekranda saxlayacağım. Lazımdırsa sizə pauzaya qoyarsınız videonu, oxuyarsınız. Əgər maraqlıdırsa, yox, əgər əzbərə bilirsinizsə, keçərsiniz. Və bəşim, çox danışdım. Warband oynayırıq, Mount and Blade. Yaxın dostlarım məsləhət gördü. Çoxdan da beynimi təcavüz edirdilər. Zarafat edirəm, çoxdan eləmirdilər. Prosto 1-2 dəfə təcavüz ediblər. Nəysə, beynimə. Hə. Başlayırıq oyuna. Deməli, mərhaba yabancı, Mount and Blade Warband-a xoş gəldin. Oyuna başlamadan öncə bir karakter yaratmayan gerekiyor. Başa düşdüyüm qədər oyuncu yaradırıq. Karakterini yaratırkən yapacağın tercihlər karakterinin başlanğıcdakı becerilərini belirləyəcək gibi oyunda qarşılayacağın güclülər də etkilər. Vəbşəm, bildiyim qədər vidfasonunu düzəldirik və güclər seçirik. Yəni, nəyin güclü, nəyi zəif olduğu. At və kılıç, eyni şeydir. Eyni şeydir də bu. Karakterin cinsiyyətini seçməlisən. Erkək qadın, təbii ki, erkək. Yıllar öncə uzaq bir diyarda doğmuşdun. Başa düşmədim. Erkəklər doğmur. Doğulmaq onlarda doğmaq deməkdir, hə, bildim. Sevirəm türk dilinə. Baban nə? Baban fakir düşmüş bir asılıdır. Gezgin feodalizm dövrüdür. Başlayan oyun hansı dövrə rahat eləyir? Babaş, baxsan, altta yazdı nə olar, sənsən bizdə türkolog. Hə, fakir düşmüş bir asildir, gezgin bir tüccardır. Tüccar yəqin tacir deməkdir. Gidemli bir savaşçıdır, gidemli. Bir avcıydı, bir bozqır göçəbəsiydi. Bir dənə bu sözdə birdən başqa heç nə başa düşmədim. Bir dənə bir sözünü başa düşdüm. Bir bozqır göçəbəsiydi, bir hırsızdır. Yox. Kıdemli nədir bilmirəm. Vəbşim, kıdemli bir savaşçı deyək. Çocukkən yerel lordun koruması olan babanın maaşı ilə fakir bir həyatdan tırmandınız. Vəbşim, kasıb idi əvvəl, sonra yaxşı oldu. Kolay deyildi və eğitim almaq üçün çox fakirdiniz. Çox kasıb idiniz. Genəldə sokaqlarda kəndinizi korumayı öyrəndin silahla və ya silahsız. Aysa, bu yaxşı bir şeydir. Dünyayı da öyrənməyə nərdəysə konuşub yürüyə bildiyin... Yüzündən də oxuyamıram, yamıq. Yürüyə bildiyin gibi başladın. Hayatının başlarında bir asilinin sarayında hizmetkardın. Bir zinaatkar çırağıydın. Zanaatkar nədir? Bir tükan kalfasıydın. Bir sohaq çocuğuydun, bir bozqır çocuğuydun. Bozqır nə deməkdir? Vəbşə, burada bozqırdır, zanaatkar, yaxşı hizmət eləmişik, fərz eləyək. Dövlət içində işləmişik. Çoluqdan sonra bir oğlar. Aha. Vəbşəm, lordun yanına getdi. İlk dərsin evin lord və hanımların beklərkən göstərəcəyin təvazuydu. Təcavüz oxumuşdum, təvazu. Təvazu nədir, bilmirəm. Amma onların satranç oyunlarından, dedikodularından və hətta böyük işlər və saray aşqlar üzərində şiirlərdən yetişkinlərin çatışma və yaraşmadır. Vəbşəm, çox şey öyrəndik. Ayrıca digər çocukların böyüklərini taklit edərcəsinə bir-birlərinə sopa salladıqları kobud deməkdir, kaba deyəsən. Onu öyrəndin. Daha sonra gənclik dönəmində hər zaman olduğu kimi həyat dəyişdi. O dönəm sən gənclik zamanlarında nə oldu? Bir şövalyə silahdarıydın, bir haqq ozanıydın, bir öyrənciydin, bir səyyar satıcıydın, bir demirciydin, bir kaçak bir avcıydın. Kaçak avcı. Avcı çox maraqlı gəlir. Avcı.
şövalə silahlar daha yaxşıdır məncə, daha çox şey öyrənirik. Sana birdən olmuş kimi gəlsə də keçən zaman sonda bir yetişkin oldu və dünya özünə fərqli görünməyə başladı. Yəni inki şey ağlımız artdı. Sarayda silahlar bildi, sənə uzun zaman başlanıb səs vurub şufa qarşımada öyrən. Gördün? Dözümlü elədi bizi silah daşıyan olmaq. Lordun əvvəl bir gün sənin altına ola biləcək kişilərə qarşı olan görevlərin anlatıldı. Sovelin yanırsa yanı sıra çox. İşin o qədər neşələndiri olmayan tərəfi konusunda da bilgiləndin. Əski savaşçıların acımasız güc politikaları, ihanət və Gaspar. Gaspar nədir? Gaspar adı oxşuyur. Özlərində aşmalı. Bir şeyə başa düşdüm sözümə pox. Amma sonra hər şey dəyişdi və kəndi başına maceralıq yapmaya qərar verdin. Səni bu qarara itən... Yüce neçə dəqiqə çəkirəm, mən hələ oyuna başlamamışam. Və obşum, deyir nəyəsə başladın. Öz başına olmağa başladın. Səbəbi. Kişisəl antikamdır, sevdiyin birinin kaybıydı, yolculuq tutqusuydu, evindən atılmaqdı, para və güc hırsıydı. Bax, bu çox belə Instagram statusları səbəbdir. Sevdiyim birini kaybettim. O bimi. Yox, bunu seçmirik. Para və güc hırsıydı. Gəlin real olaq da. Yəni bu həyatda nə olursa əksər şeylər pul və güc üstündə olur. Ona görə biz də onlardan biri. Eski həyatını bitirib macera və niyə qarıldı? Bir maceracı ol və atını kaderinə doğru sür. Sür. Oyunun qayd etmə yönətmi nasıl olsun? Gerçəkçi qayd etmədən çıxmaq olmasın. Qayd etmədən çıxma haqqım olsun. Nə? Bilirsiniz, bu seçimdə gerçəkdir sözü mənə çoxuna rahat elədi. Ona görə bunu seçirəm. Ta bilmirəm nədir. İşimiz girib özəlliklər, yetənək və silah. Ha, pisi oyunda əsas məsələ. İsminizi buraya yazın. İsminiz nədir? Triginta Septim. Ha. Səviyyə 1. Səviyyəmizi artıracaq, qaldıracaq. Ha. Təcrübə 121, sonrakı səviyyə 600. Beceri puanı 5, özəllik puanı 4, silah hüneri puanı nədir? Hüner nədir bilmirəm. Bacarıq demək yəqin ki. Özəlliklər güc. Çıvıq nədir? Hə, çeviklik. Zəka, karizma. Yo yo, eskiyə dön, çox elədim. 2 dənə zəka elədik. 1 dənə güc, 1 dənə xarizma. Zəkamız çox az idi. Tak. Uy da, bacarıq çoxdur, dəysə çoxdur. Liderlik yaxşıdır 3, əsir yönətimi. Əsir tutmaq da olur burada. Daha yüksək zorluq səviyyəsi. Vəbşəm, bunu artıranda zor olduq. Hələ, bilmirəm. Atlı oxuculuq. Cəməli oxatmağa bacarmıram, qaldı at oxumağa. Yağma nədir? Bu yetənək qazanılan yağmağa yetənəksə, ay Allah, türk dili lüğəti lazımdır mənə, gözlə, talimci. Uşaqlar, əgər sizə fərqi varsa, yəni türk dili, ingilis dili olmağı, okey, türk dilini saxlayıram, yəni türk dilini seçirsinizsə. Yox, əgər ingilis dilinə yəni sizə fərqi yoxdursa, əsas oyunun prosesidirsə, siz bir dənə altda yazın, mən ingilis dilinə çevirim, çünki türk dilində bir şey qanmıram, yəni bu dəqiqə yarı-yarı, 50-50, is sürmə nədir, izlər daha açıqcı olur, nə? Nəysə. Hünərlər, tək əlli silahlar, çift əlli, çift əlli kəlli deməkdir, yəni kəlli silahlar, tək əlli silahlar. Fikir verirsiniz, bunda, tək əlli silahlar 75-dir, yəni yuxarıda kifayət qədər. Bu nəyin ifadəsi, nəyin göstəricisidir? Bəli, deməkdir ki, bizim qəhrəmanımız təkdir, tək yaşayır, sevgilisi yoxdur. Göndərli silahlar, okçuluq. Okçuluq vabşı 31-dir, kundayı yaylar da 31-dir. Tak, uzaqdan atmağı xoşlamıram. Göndərli nədir? Mızraq, qarğı, asa gibi uzun silahların kullanımı kapsar. Ay, bləy, nə pasiyak vidindədir bu. Bir biraz özümü oxşadım onu. Aha. Oy, nə babat bığıdı, ləzzət elədi. Düz, mənim bığım belə deyil. Gözə görəm, nələr var başqa. Of, of, of. Ekstra seks. Of. Şakak genişliyi, şakak nədir? Hə, başa düşdüm. Buralar qaş derinliyi. Belə elə qaş qabaqlı eləyək bir dənə. Bələ elə qaş qabaqlı bir şey eləyək, hər şeydən. Bu təəccüblənəndir, bu da belə hər şeydən şübhələnəndir, baba. Qaş qabaqlı. Siz nəyə oxşuyur bu? Belə durursan, yəni normalda belədir. Belə nəsə
başa düşmüsən, danışa danışa sonra. Hə, anladım. Bu nədir? Şübhəli baxsın. Dünyaya, bu dünyaya şübhəli baxsın. Tamam. Ay blə, yenə. Kalradi adındakı diyar haqqında. Və obşəm, buranı dayandıram, siz özünüz oxuyarsınız. Və obşəm, heç nə başa düşmədim. Yəni, onca başa düşdüm ki, hansı bir yer seçməliyik. Svadiya krallığı, Vaegir krallığı, bu da vikinglərin adını oxşadı. Kergit, Nord, Rodok, Sarranit sultanlığı. Şahriz, Jerkala, Sargot, Tulgarevaydı. Proven. Cin, cin, cin 6. Gəlin sayaq 16. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16. Nord. Oxumuram bunu. Özünüz oxuyarsınız. Nəsə hekayə modudur. Davam edirik. Bunu da dayandırıb oxuyarsınız. Aha. Da, kim qoydu? O! Bu nə oldu ya? Oyun başlayan kimi amıq bilə. Ala. Mən də oxatmağa bilirəm. Öldü nə? Nə tez öldün? Babışım, bu oyun bilmirəm nədir, amma... Dayan, yumruq. Nədir? Tüccarla birlikdə əkindəki evinə gittiniz. Kapı eşiğində bir sürə daha durub sokağa kolladıqdan verilməni... Harasa getdik. Bilə, nə baş verir? Bir sürü Skyrim oxşuyur ha öz aramızda, amma mən Skyrim xoşlayıram ha. Skyrim xoşlayıram deyə yəqin bu oyunda xoşuma gələcək. Konuş F hərfi ilə. Sargot tüccarı, şimdi təklifim anlatmamın izin ver. Bu civardakı təpələrdə hər zaman eskiyalı olan... Amıq, papligoz. Bir yerdə dur da. Hədi bir yerdə dur da pasiyak elə bil, babası ilə olur adam sağa sola, sağa sola. Harasa tələsin. Şimdi sana təklifim şu, gördüyüm kadarıyla daha öncə kılıç kuşanmışlığım var. Bilmirəm, yəqin ki, deyir ki, yaxşı kılıç işləyəsən. Və daha önəmlisi, içində də dinməz bir alev var, yoxsa bunca uzaqdan Kalraydiyadan macera aramaya gəlməzdin, deyir. Çox belə içində macera, yəni içində bir ateş var ki, içində bir od var ki, götünə priklüçeni axtarmısan, o boyda uzaq yerdən gəlmirsən. İndi şimdi işdən səndən istədiyim. Ay sabah, indi bunu bayaqdan deyiləm də. Küçük bir qrup adam topla. Bir haydutların inlərini bul, haydutların nəyinisə tapmalıyıq, onlara baskın yap. Ah, bu bizlikdir və qardaşımı qurtarıb sağ salim geri getir. Qardaşını qurtararam, amma sağ salamat gətirəcəyimi söz vermirəm. Çünki mən dalboyab şeyəm. Bir də baxdın, yolda özüm öldürdüm. Qarşılığında benim EBD minnatdarlığımı kazanacaq və cəbinə də biraz para. Bu başqa. Para verəsənsə, hə, sən EBD minnatdarlığını neynirəm, bax. Oyun çərçivəsində, dedi, təbii ki, yəni, oyunda neynəyəcəm sən? Nə dərsin? İlginç, davam et. 100 dinar kazandın, oh, yeni görev alındı, 5 adam topla, görev qaydları gücərləndi. Əlbəttə, bunu tək başına yapmaq zorunda deyilsin, oxuyaq. Bütün şey təyirə ki, başını salmaq istəyəcəm. Tak, bunu bir-bir açıram, babələ. Budur. İstəsədən belə oxuya bilərsiniz bunu sonra, özünüz. Axotum yoxdur. Hətta kimsə mənə bunu izah eləsə, belə qısa və net, bir-iki cümlə ilə çox minnətdar olaram. Vikinglərdə bu. Nə, bilmirəm, vəbşəm. Bura vəbşə haradır? Xəritə olaraq bura haradır? Mən harada qaldım? Da Sargot şəhəri. Gedək Sargot şəhəri. Ho-ho, 3939! Yox, amma koboyda pulum yoxdur mənim. Çıx. Gülə, davay. Quşdum başımdan. Sargot tüccarı tarafına, Sargot tüccarı səndən civar köylərindən ən azı 5 adam toplamaq. Ədi köy, ay insan, köy, köyə mən nətər çıxım, şəhərdən ayrıl. Köy, bax, tanı, bax, buralardan yəni. Qaç ora, davay, qaçdın, 186 nədir? Gönüllü topla,
Onları 40 dinara al. 4 Nord ACM-lər səni izləmək üçün gönüllü oluyor. Öpürəm. Çaldırğan bir ailəmdə bulun. Demək, bu oyunu sevməyə başlayıram. Gökyədə düzün desəm. Deyir, hücum da eləyə bilərsən ora. Yəni, burada... Bu nədir? Fernanda köyüdü, Fernanda köyüdü, nədir? Oray, davay, qaçdın, tez, insan, tez. Könüllü topla, 3 sənəsi də burada, ayrıl. Sonra, notlar. 5 adam topla. Bu adamlar topladıqdan sonra onunla konuş. Yaxşı. Amma mən belə başa düşürəm, onda burada böyük ordu toplamaq olar ki, mən 7 nəfərlə, yəni, gedib köyə zada baskın eləyəm, mənəm əli. Sən idin, sən bığlarından tanıyıram, sənlən. Sən. Pekala, şimdi haydutların peşinə düş. İş çıxarmışsın, yanında haydutların haqqında gəlməyə yetəyə qadır. Nəysə, bilmirəm, 7 nəfər adam var. Şimdi, başlayırıq hücuma. Nədən sən, amıq, sən niyə bizlə gəlmirsən? Çünki sana bu iş üçün para... Obime. Sargol çeri civarında dolanan bir qrup çapulcuyu bul və yox et, sonra da işverənin qardaşını nəyə də götürdüyünü öyrən. İşverən pis mənə də başa düşmüşdüm, amma nəyəsə. Haydut çətəsi. Tut. Səni arıyordum, sən də çətənin rehinləri nərdə saxlandığı söylərsən, gitmənizə izin veririm. O rehinlər ancaq fidyələr ödəncində serbestikaları. Yanında heç gümüş getirdim mi? Deyir, qiroblar hardadır denən. O da deyir, yox, qiroblar ancaq pul qarşılığında verirəm. O da deyir, pul gətirdin. O da sana, nah pul deyirsə. Düşmana hücum et, sən geridə bəklərkən askerlərin düşmana saldırmalarını əmr et. Yox, biz əmr eləmirik, biz özümüz də qırışırıq. 8 askerin onların 4 əskərinə qarşı. Davay, düşmana hücum eləyirik. Buy. Tak. Hardadılar onlar? Ay bilə, qaranlıq deyə heç nə görmürəm sən. Hardas səblə. Nəsə görürəmsə üzümə pox. Oh. Hoba. Oh. Ala! Oy bilə, alınmadı. Daş atanlara bax. Daş atmaq kişilikdən deyil. Ala, digid. Nə baba deydi. Daş atma, gədə. Deymədi. Öldülər, vso. Kim qaldı? O tək qaçanda öldürür. Mən hələ döyüş öyrənməyə çox var. Nə oldu, özüm kim vurdum deyəsən? Oba, ole, utduq. Birini mən öldürdüm. Utduq. Yenə var. Tab. Zafər qazandın, kayıplarım yox, kayıplar yəni itkim yoxdur, düşmən kayıpları, 3 dənə çapulcu var, çapulcu nədir, soyğunçu 1, toplam 4, davam elə, bunların üstündəki pulu biz götürməliyik, yoxsa? Aman, canımı bağışla, bırak beni gideyim, beni öldürməzsən, sana yemin edərim, uzaqlara gidib bundan böylə alnımın təri ilə çalışacağım. O, şimdi deyir, bırak məni, alın təri ilə işləyəcəm. Canını bağışlarım, amma qarşılığında bana kaçırdığınız gəncin nərədə saxlandığını söyləyəcəksən. Elini ayağını öpəyim. Xoşuma gəlir bu oyun. Deyir, əlini ayağını öpəyim. Çox sağ ol, bıraxdın. O gəncin qılına daha zarar vermədik. Onu Ambiyan köyü yaxınındakı bir barınaqda tutuyorlar. Şimdi sana orayı nasıl bulacağını güzəlcə anlatırım. Qəşək. Ağırlıq ki, gövdə 21. Bacaq. Bunları əskərlərimə verə bilərəm mən. Balığım da var imiş. Yun başlıq. Papağım yoxdur. Başımıza. Papağına bax. Bu nədir? Bunu əskərlərə verə bilərəm sonra.
Ya bizi bu. Ha. Getdi. Get. Oh, şükür günüz açıldı. İndi mən gəlib çatana kimi yenə gec olacaq bax. Daha getdi o köyə. Ay bilə, körpü var ya burada. Envanter budur. Geri dön, grup. North AZM'si. North yasayı olarak terifi et. Ne? Terifi nədir? Aha. Ha. Bu deməli şeymiş. Bunları dəyişə bilirsən də. Yəni moral mükəmməl. Haftalıq ücret 17 dinar. 17 dinar mənə xərcə salırsınız siz. Könüllü toplamaq olar. Davay getdik. Çapulcu ini nədir? Bu deyil. Saklandıkları yerə saldır. Hoppa, hoppa, hoppa. Bu daha maraqlıdır. Onlara bax. Nə dolboy bəs gələrim var. Tak. Belə başa düşdüm ki, ox atmağı daha yaxşı bacarıram. Nəinki silah şeyləməyi. Ona görə gedəyin bir dənə... Bunları necə çağırmaq olar? Amıqlar, gəlin, hə. Filfilo. Şəbəstun. Şəbzül. Bunun qaçmağı elə budur, maksimum. Aya, amıq. Gəl bura. Nereye kaçıyorsun? Gəl sənin elinə. Gəlmə. Gəlmə. Ay bilə. Yumruqla öldürdüm. Ay bilə. Tak, o xatanı dəyiş, yayını tax, onun tətiyini vur. Ölmədi ki bizdə meşkim. Bizdə ah, öldürürlər ya tam əksinə. Çapulcu Nord Acamisi tərəfindən öldürüldü. Yaxşı. Nə gözəl. Orada görürsüz o daş atan. Heç xoşuma gəlmir o daş atan. Gedin ona bir dənə papadan ya vuraq. Ay bilə, ya heç o şeyi taxmıyor heç. Sənin qəzəlinə. Öldür, öldür. Ay bilə, özüm kimi vuram, bir bəxtim. Ax, ox, ox. Ox, ox. Ah! Aha. Ha, bu qardaşıdır qaqaşın deməli. Sağ. Oy bilə nələr götürmüş ya. Daş. Daşı nə edirəm amıq. Görmüş. Norda cəmisi yayası kimi şey eləyə. Bir dənə də ovçu olsun. Avcı. Nə bilim, bilmirəm nə deməkdir ama neyse de. Tak bu nədir? Getdi, görmədik. Tak bizə yolda hücum eləmə ehtimalı nə qədəmdir? Bu arada səsim biraz tutqun ola bilər, yəni belə. Çünki biraz burnumla danışıram, çünki küt xəstələnmişəm. Kavqazı sarhoş, nəyə bakıyorsun sən? Emin değilim bir çeşit hayvan olsa. Özür dilerim, lütfen. Nuhaşım, bize iliştiler. Aa! Döy he. Döy onu. Döy onu. Döy onu. Dur, ateş etme, ateş etme. Sen ne? De öl. Öl bile. Hamzi yok. Bilmiyorum ne baş verdi bak şey. Nəsə baş verdi. Hana gitti yani yəqin ki nə bilmi. Başqa nə deyim? Xiyarı meydana apardız. Söz zor. Bığlı, sənsən o. Ha. Evet, kardeşim sağ salim eve döndü. Onunla nə yapacağıma karar veremedim. Belki kalda təhsil almağa babışım. Balaca qardaşım bunun xilas elədiyi para için sağ ol, yardımcı olabildiğinden sevindim. Sevinmədən, sən pula sevindin. Biraz daha para kazanmaya ne dersin? Olabilir iş nerede? Sana haydutların şehir içinden yardım aldıklarını söylemişim artık. Bilmirəm, oxumuram. Bana doğru sizler nereden bileyim? Neyse, bilmirəm. Tamam da adamlara komuta edeceğim. Evet, adamlarına işareti ver.
Vabşam bilmirəm, nəsə seçdim. Handan ayrılıb soğuqağa sonra hər köşə başında gergin görünülü adamlar bəkliyor. Şəhəri haydutlardan qutar. Yaxşı, okey. İzəhləm gedir. Sağqa, şimdi aslanlar üzlərinə üzünə tullanım. Təhlədlər məni. Təhlədlər məni. Təhlədlər məni. Qoymayın, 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 öldürdülər məni. Davay, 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 başına, başına vur, tez olsun, başına vur. Başına vur, tez olsun. Öldü, vəsio. Uy, bilə, çox həyəcanlanıram bu oyunu. Of. Mənə niyə, bax, mənə niyə, mənə niyə, niyə mənə? Canım da qalmadı, hə, ooo. Canım qalmadı. Uf, nə babat dəydi. Başqa? Başqa? Hayda, canım qıldı. Bir dənə daş atsalar ölərəm. Ən yaxşısı mən belə eləyim. Yaxın durma. Qoymayın, öldüm, öldüm, öldüm. Sən darbə səni yerə indiriyor. Bələ. Vabşım, utduq deyəsən. Qalib gəldik. Çox da qınamayın da, yəni oyunu birinci dəfə də oynayıram. Nə oldu? İyi madəm, sanırım iyi bir daba uğruna bir qaç darbeyi qaldıra bilirim. Vabşım, deyir ev yox, yəni olduq oldu da yəni. İndi nədir şeylər? Missiyam falan qalmadı. Vabşım, bilmirəm bu oyunda nə baş verir və nə arayacam bundan sonra bilmirəm. Amma bir missiya qutardım. Baxdınız, gördünüz. Bəyəndisə, like atın, like atın, like atın sözünü deyəmədim, düzgün görürüm nə gündəyəm. Nəysə, like atın videoya, koment yazmağı unutmayın, orada bir-iki dənə şey sual verdim, onları mənə kimsə kömək eləsə çox əyalı olar. Vabşım, bu oyunun davamını istəyirsinizsə, yazın da yəni ora. Sağ olun, növbəti videolarda görüşənə dək.